Qarabağa gedən zəfər yolumuzun tiplərindən biri də Bəkirov Təbriz Etibar oğludur. O 1993-cü il soyuq qış aylarının birində birinci Qarabağ müharibəsində qızğın döyüşlərin getdiyi soydaşlarımızın öz doğma əzələ bədi yurtlarından didərgin düşdüyü zamanlarda göz açmışdı dünyaya. Adını atam qoymuşdu Təbriz. Adının mənası sağlam, uca deməkdir. El adındakı məna kimi özü də ən uca zirvəyə yüksəldi, şəhidlik zirvəsinə. Qardaşım Təbriz, sən bir ömür boyu yaddaşlarımızdan silinməyəcək, ömrümüzün sonuna yetəcək qədər xoş xatirələr qoydun getdin. Yaxınlarına, doğmalarına, səni sevənlərə. Hamı səni çox sevirdi. Sən öz mehribanlığın, səmimiliyin, güzəlliyin ilə özünə bu az yaşında çoxlarının 60-70 il yaşayıb da qazana bilmədiyi hörməti, etibarı bu qısa ömründə qazanmışdın. Qəlbində həyata keçirmək istədiyin arzuların da vardı. Ən əsası isə ailə qurmaq istəyirdin. Bu arzularını da özünlə bərabər cənnətinə apardın. Təbrizin ailəsi ilə son danışığı şəhid olmazdan bir neçə gün əvvəl olmuşdu. O anası ilə danışır, anasından özündən müğayət olmasını xahiş edir. Bir də şəhid olacağını bilirmiş kimi halallıq istəyir və oktyabrın 8-də Ağdərə istiqamətində gedən gərgin döyüşlərdə zalim düşmən gülləsinə tuş gəlir və şəhadətə yüksəlir. Təbriz və Təbrizin timsalında bütün şəhid qardaşlarımız bu 44 günlük vətən müharibəsində bir daha sübut etdilər ki, torpaq əgər uğrunda ölən varsa vətəndir. Sizlərin axıdılan qanlarınız sayəsində bu vətən bütövləşməyə başladı. Bütöv Azərbaycan oldu. Şəhadətə yüksələn mərtəbən xeyirli olsun, nur üzlü şəhidim. Bu fani dünyada aldanmadın sən. Bizim gözümüzdə uca dağ oldun. Bizlərə bu fani dünyanı verən Allahın önündə üzü ağ oldun. Sən öz hünərinlə tarix yazmışsan. Heç nədən qorxmayan ürəkli Təbriz. Bu yurtdan düşməni özün qovmusan. Azaddır torpağın Bəkirov Təbriz. Sevgisi